Bunlar bizə dövlət tərəfindən verilmiş inəklərdir, hansı ki bizə sənədə imza atdırıblar ki, 8400 manat dəyərində inəkdir. Amma hansı ki bunların heç 1000 manat qiymət yoxdur üçün. Yəni dövləti belə yəni dağıdırlar. Bunların özünüz görün də, yəni bunun nə qədər dəyəri olar bunların? 8400 manat dəyəri var bunların. Bunlardan 20 dənəsi olar ki, gələk 8400 manat qiyməti olsun. Yəni, bunları verirlər, bir də 5-6 məşox yemdir. Yalandan aldadırlar cəmatı. Özləri də ki, video çəkdirirlər ki, mən dövlətdən razıyam, nə bilim nə, belə-belə şeylər. Yoxsa videonu çəkmirsənsə, nəyi vermirlər, alıb aparırlar. Cəmatı bax, belə sıxışdırırlar. Yəni, bunlardan yaxıncı nə yoxdur. Yəni, çox arıq, cansız, deyək, o xəstədir. Çölə çıxa bilmirlər, yeriyə bilmirlər, yəni pis vəziyyətdədirlər.